Mən Şirvanşəhəri bir ildir Şirvanşəhərdə məşğulluq idarəsində qeydiyyatlıyam. Gedirəm, məni işlə təmin eləmirlər. Dəfələrlə cana, icra başçısına məktub yazmışam, mənim məktuma baxılmır. Məni başına eləyirlər. Ailəliyəm, üç dəfə körpə uşağım var, biri xəstədir. Haqsızlıq ölkədir, Şirvanşəhərində baxmırlar, eləmirlər. Dəfələrlə qəbula gedirəm, məni... Dəfələrlə qəbula gedirəm, məni qəbul eləmirlər, başına eləyirlər. Ailəlisiniz? Bəli, ailəliyəm. Üç dəfə körpə uşağım var, biri xəstədir. Mən uşaqlarımı saxlayamıram, dolanışım çətindir, xəstədir. Mənim iynə dərmana, uşağımın iynə dərmana mən işləmirəm, iş yoxdur. Qalmışam belə ki, mən uşaqlarımı, xəstə uşağımı müalicə elətdirməyə mənim imkanım yoxdur. Dəfələrlə icra başçısına gedirəm, məktub yazıram, mənim məktuma baxılmır, başına eləyirlər, get hara dərdu deyəsən deyir, mən heç, biz heç kimlə qorxmuruq. Yazma, heç yuxarı orqanlara müraciət eləmişsiniz Bakıya məsələn? Bəli, bəli, cənab prezidentə, Mehriban xanıma, sosial nazirə, Sahil Babayevə dəfələrlə məktub yazmışam, məktub gəlir bunların üstünə, bunları bu adamı işlə təmir edirəm, bu vətəndaşı eləmirlər, başlarından eləyirlər. İki dənə iş yeri deyirlər, kankozdan yaşıllaşma, oranda maaşı 125 manatdır. Mənim uşaqlarıma görə, özümə görə mənə qanı eləmir. Yəni, bugünkü vəziyyətə görə sizə çatmır da heç cür? Bəli, bəli, çatmır. Bu 125 manatına çatmır. Üç uşağınız var da? Bəli, bəli, üç dənə körpü uşağım var. Nədir, qız evladı? İkisi qızdır, biri oğlandır, biri xəstədir, qızımın biri xəstədir. Neçə yaşları var? 12 yaşları var. Ekizlər, qızlarımın ekizlər, oğlum da 7 yaşına keçib. Körpü uşaqlar məktəbə gedirlər, məktəb pulusu, sumka pulusu, qaz pulusu, ip pulusu mən ödəyəmirəm. Hər ay uşağımı həkimə aparıram, hər ay dərman yazır 100 manatlı dərman, mən imkanım yoxdur. Xəstəxana qarşılamır o dərmanları? Xeyr, xeyr. Öz büdcənizdən? Bəli, bəli. Resep yazır, mən o cibimin pulundan o iynə dərmanı. Mazirə, o da imkanım yoxdur ki, mən gedim işləyim ki, mən ailəm uşağımı dolandırım, xəstə uşağımı mazirə etdirməyə imkanım yoxdur. Yəni sizin istəyiniz həm iş müəyyən, yəni sizi qan edən məbləğdə pullu iş axtarırsınız və uşaqlarınızın da malicəsini istəyirsiniz də? Bəli, bəli, 350 manat. Siz məşğulluğa müraciət etdiniz, oradan nə cavab aldınız? Mənim məşğulluq idarəsi Fərzəli müəllim mənə dedi ki, bura gəlmə, gəlsin səhəb polisə verəcəm, mənə polis nə edəliyir? Gedirəm icra hakimiyyətinə, icra məharət müəllim mənə deyir ki, geri get bayına, iş yoxdur. Get hara deyəsən deyir. Orada da mənə polislər qabağımı çəkdir, mənə atırlar çölə icra hakimiyyətinə ki, bura gəlmə. Müraciət nə istəyirsiniz əsas? Kimə müraciət eləmək istəyirsiniz? Mən cənab prezidentə, Mehriban xanıma kömək istəyirəm ki, mən ailəmi, uşağımı xahiş edirəm ki, mənə ailəm uşağımı ki, mənə bir işlə təmir eləsinlər. Cənab prezident televizorda deyir ki, vətəndaşlara xidmət edin, vətəndaşlar gedir məşğulluq idarəsinə, icra hakimiyyətinə baxmırlar, qovlayırlar qapıdan, polisinə hədələyirlər bizi. Dəfələrlə gedmişəm, məni polisdən çıxardıblar, söylə, gəlmə bura, iş yoxdur.